Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Bakı-Sumqayıt yolunun üzərində yerləşən Abşeron Gənclər şəhərciyini çəkib təqdim edirik. Gördüyünüz kimi magistral yoldur. Maşınlar hərəkət eləyən yol Bakı-Sumqayıt yolunun üstüdür. Düz şəhərə gediş, düz gəlişdir. Binalar Abşeron Gənclər şəhərciyinin binalarıdır. Bakı-Sumqayıt yolunun üstündə ən əlverişli infrastrukturdadır. Gördüyünüz bu binalardır, belə şəhərcikdir. Kupçalı binalardır, kupçalı mənzillərdir. Qazı lifti var. Bütün kommunallar 24 saatdır. Dövlət ipotekasından yararlıdır satışda olan mənzillər. Nəqd satışa yararlıdır. Yaxınlığında 10 nömrəli Xırdalan tam orta məktəbi, bağça, Abşeron rayon mərkəzi xəstəxanası, bütün iaşə obyektləri, infrastruktur yerləşir. Şəhərə əlverişli gedişi gəlişi var. Bütün nəqliyyat, avtobuslar hamısı şəhərin müxtəlif ərazilərinə fəaliyyət göstərir, işləyir. 24 saat manatlıq taksilər işləyir şəhərə. Çox gözəl bir yerləşmə yeri var. Belə binalardır, tam yaşayışlı binalardır. Abşeron Gənclər şəhərciyində mənzil satan, mənzil almaq istəyən şəxslər bizimlə əlaqə saxlaya bilər. Hər cürə köməklik göstərə bilərik. Satışa, alışa diqqətinizə görə minnətdaram.